Namərd adamları, camiatın çörəyinə bahis olan adamları da heç vaxt razılaşmıram. Əslində istifa ilə iş bitmir, o tutulmalıdır. Talan eləyib bütün var dövləti. Talançılıqda o günahlandırılıb tutulmalıdır. Bu rüşvətxorluqla bağlı yəqin ki, birinci adam çağırıb, məsələni bilib, onunla bağlı onu yəqin ki, istifa ərizəsini qəbul eləyib. Ondan əlavədə orada neçə dənə, neçə milyonlar rüşvət yeyilibdir orada. İnternetin əsasən mən deyirəm, misal üçün onun 30 yaşında oğlu generaldır. Hansı bu zasluqasına görə general olub? Var dövlət yığanlar kasıb nə deyə bilər, can bala? Deyə bilərik, heç nə. Heç, valla. Gündə 1 milyonluq villa aldılar, qızıl villa tikdilər. Kasıb zibil eşilib. İnstitut qutaran adam var yanımda, zibil qabına yığıb hel satır. Yanımda işləyir. Mən ona nə deyim? Mən heç kəsdən razı deyiləm. Ağlım kəsmiş o istifa verir. O ağzından bir ayda yemi çətin çıxardı. Doyan insan deyil o. O heç vaxt doymaz. Nəsli də doymaz. Azərbaycanın bütün yesə də doymaz. Onun qarnı doyasa adam deyil.